İyunun 16-sında Kiyevdə Avropa liderlərinin mətbuat konfransı zamanı səmada anlaşılmaz gürültü səsləri eşidilib. Unikal xəbər verir ki, bu zaman liderlər səsdən təşvişə düşərək səmaya baxıblar. Belə ki, Fransa prezidenti Emmanuel Macron, Almanya kansleri Olaf Scholz və Ukrayna lideri Vladimir Zelenskinin reaksiyası fotoqrafçılar tərəfindən lentə alınıb. Paylaşılan görüntülər sosial şəbəkədə gündəm mövzusuna çevrilib. Fotodan görünür ki, həm Macron, həm də Scholz gözlənilməz səsdən təəccüblənir və ehtiyatlanırlar. Hər iki lider səmada səs mənbəyini tapmağa çalışıb. Həmin vaxt Ukrayna prezidenti Vladimir Zelenski ona artıq tanış olan səslərə heç bir reaksiya verməyib. Mətbuat konfransında eyni vaxtda Suitsyan Macron və Scholz'un sinkron hərəkətləri sosial şəbəkələrdə gülüş obyektinə çevrilib.